Şəhərin mərkəzindən kənarda, bağ evində olan vətəndaş şəhərin mərkəzindəki mənzilinə köçmək və ya əksinə hərəkət etmək üçün qət edəcəyi məsafəni, yolda baş verə biləcəyi hər hansı texniki və ya digər problemi nəzərə alaraq planını elə qurmalıdır ki, saat 12-yə qədər o ünvana çatsın. Əks təqdirdə heç bir güzəşt olunmayacaq və həmin vətəndaşlar barəsində inzibati protokol tərtib olunacaq. Paytaxtın inzibati ərazisinə düşən bütün küçə və prospektləri əhatə edəcək səviyyədə postların təşkili nəzərdə tutulub. Karantin tələblərinin pozulması faktları aşkarlanırsa, tərəfimizdən inzibati tənbih tədbirləri həyata keçiriləcəkdir. Yəni, istirahət günü, eyni zamanda bayram günü də daxil olmaqla 16 iyul səhər saat 6:00-ədək bu tələblər düzgün yerinə yetirilməlidir. Hər halda bir daha vətəndaşlara müraciət edirik və xahiş edirik ki, əvvəlcədən bu tələblərin keçirilməsini nəzərə alıb düzgün qərar qəbul edəsiniz. Nəqliyyat vasitəsində əgər sürücü özü təkdirsə, maska taxmağa ehtiyac yoxdur. Yox, əgər iki və daha çox vətəndaşı varsa, bu zaman maskadan istifadə etmək mütləqdir. Xatırladım ki, ötən həftə sonu qadağası zamanı 2776 nəfər sərtləşdirilmiş karantin rejimini pozub və inzibati məsuliyyətə cəlb olunub.